Qadınlardan ibarət güləş üzrə millimiz Bakıda məşqlərini davam etdirir. Seçməmiz Dünya Olimpiya Təsifat Turnirinə son hazırlıq prosesini həyata keçirir. Komanda baş məşqçi Aslan Ağayev və məşqçi Röşən Umudovun rəhbərliyi altında taktiki-texniki məşqlərə üstünlük verir. Fiziki hazırlıq üzrə məşqlər isə bu sahə üzrə mütəxəssis olan Mark Alan Filippinin nəzarəti altında keçirilir. Zərəflərimiz mayın 3-də Bolqarıstana yollanacaqlar. Safiyada keçiriləcək lisensiya yarışında 53, 57, 62, 68 və 70 kilogramda çıxış edən güləşçilər Olimpiya oyunlarına vəsiqə qazanmağa çalışacaqlar. Bunlar Türkan Nəsirova, Alina Kolesnik, Tatiana Amelchenko, Elis Manolova və Gözəl Zutovadır. 55 kilogramda qüvvəsini sınayan Maria Stadnik isə Olimpiyadada iştirakını təmin edib. Qeyd edək ki, Safiyadakı yarış mayın 6-9 aralığında reallaşacaq. Qadınlar ayın 7-si və 8-də mübarizə aparacaqlar.